kəsici, deşici vasitələr, sigaret və təsbih. Sadaladığımız bu əşyalar Dövlət İmtihan Mərkəzi tərəfindən keçirilən son imtihan zamanı yoxlama prosesində bəzi abituriyentlərin üzərindən aşkar olunub. Daxili İşlər Nazirliyindən verilən məlumata görə aşkarlanan vasitələr müsadirə olunur. Abituriyentlər imtihandan çıxdıqdan sonra valideynləri ilə birgə dəvət edilərək onlarla profilaktik söhbətlər aparılır. Bu halın bir daha təkrarlanacağı təqdirdə həmin yeniyetmələr məsuliyyətə cəlb olunacaqlar. Həmin şəxslər elə düşünürlər ki, bıçaqla imtihanamı hər hansı bir ictimai yerdə üzərində gəzdirməklə hansısa nüfuza sahib olurlar. Xeyr, bu elə deyil. Əksinə olaraq onların gələcəkdə hər hansı bir kriminogen şəxsə çevrilməsinə və digər hallarda, yəni Azərbaycan Respublikasının Cinayət Məcəlləsinin 228-ci maddəsinin 4-cü hissəsinə uyğun olaraq qanunsuz olaraq qaz silahını, yəni silahı, o cümlədən soyuq atıcı silahı əldə etmək, saxlama və ya gəzdirmə maddəsi ilə cinayət məsuliyyətinə cəlb edilə bilərlər. Bundan əlavə olaraq da məsuliyyətə cəlb edildiyi halda, yəni sanksiyalar nəzərdə tutulmuşdur. Bunlar 320 saatdan 400 saata dək ictimai işlər, 2 il müddətə islah işləri, 1 ildə dək müddətə azadlığın məhdudlaşdırılması və ya 1 il müddətə azaddan məhrum etməklə cəzalandırıla bilərlər. Yeniyetmə və gəncləri bu vərdişlərdən uzaqlaşdırmaq üçün qanunvericilikdə hansı dəyişikliklər olmalıdır? Millət vəkili Vüqar İskəndərov həddi buluğa çatmamış şəxslərin yaşlarına uyğun olmayan vərdişlərdən kənarlaşdırmaq üçün cəzaların daha da sərtləşdirilməsinin lazım olduğunu vurğulayıb. Biz orada daha sərt qanunları əlatmalıyıq. Bu nədir? Cinayət məcəlləsində bunun hətta maddələri artırmalıyıq ki, qanun sərtləşsin və çəkinmə mexanizmi işləsin. İkinci məsələ burada inzibati xətalar məcəlləsində biz cərimələrin sayını daha məbləğini artıra bilərik. Çünki bu da bir çəkindirmə metodudur. Dünya praktikasında daha çox qanunların sərtləşməsi ilə bərabər cərimələrin yüksək sərtdə çatdırılması da həmin sahədə irəliləyiş əldə olunmasını bizə göstərir. Çünki insanın bir təbiətində onun maliyyə tərəflərini sıxmaqla bir növ təsir göstərmək metodları işləyib. Ona görə də qanunlarda bu da nəzərə alınmalıdır. Və digər məsələ düşünürəm ki, həmin tutaq ki, soyuq silahlar deyirik, bıçaqlar deyirik və bu imtihanda biz onu gəlişinə gördük. Bunlar konkret soyuq silahlar idi və onların əldə edilməsi, yəni onları bir çoxunu alırlar. Biz görürük ki, bir çoxu ticaret mərkəzlərində, açıq dükkanlarda, yol kənarlarında, yəni görünən yerlərdə belə soyuq silah formasında bıçaqlar satılır, suvenir, hədiyyə kimi və mən onun da düşünürəm ki, onunla bağlı da ciddi qərarlar qəbul etməliyik, qanunlara yenidən baxmalıyıq. Onların satışında ciddi nəzarət olmalıdır, yəni yaşı 18 yaşına çatmayan insanlara belə növ bıçaqların və digər vasitələrin satılması qadağan oluna bilər. Bu məsələnin qanuni tərəfi. Bundan başqa ortaya bəzi suallar da çıxır. 16-18 yaşlı yeniyetmələrin üzərində soyuq silah hesab olunan kəsici alətlər, həmçinin yaşlarına aid olmayan bu tip əşyalar nəyə gərəkdir? Əvvəlki yeniyetmələrə daha çox sevgi, diqqət, qayğı verilirdi. İndi daha çox yeniyetmələrin valideynlər əsas çalışırlar ki, maddi tələbatlarını ödəsinlər. Və maddi tələbatlarını ödəyib digər sevgi, diqqət vermədikləri üçün valideyn özü də aqressiyayla, etirazla qarşılaşa bilir. Bəzən bu yeniyetmələr zamanında onlara azadlığın, sərbəstliyin verilmədiyi üçün müəyyən müddət keçəndən sonra bu azadlığı və sərbəstliyi zor gücünə əldə etdikləri üçün özlərini böyümüş bilirlər və özlərini böyümüş bildikləri üçün bəzən dəblə ayaqlaşmaq üçün böyümüş kimi özlərini cəmiyyətə təqdim eləmək üçün siqaret çəkirlər, müxtəlif tatolar vurdururlar, müxtəlif birliklərin üzvü olurlar, anlamadan, bilmədən və
belə deyim də, üstlərində digər soyuq alətlər gəzdirirlər. Bu məlum məsələdir ki, öz sözünü cəmiyyətdə deyə bilən bir yeniyetmə qarşı tərəflə hər hansı bir mübahisəsi olsa belə onu sözlə yoluna qoymağa çalışacaq, əgər özgüvəni yerindədirsə. Yox, əgər özgüvəni yerində deyilsə, əlbəttə ki, üzərində soyuq silah gəzdirib bunu istifadə etməsə belə hədə qorxu gəlmək məqsədi ilə üzərində gəzdirəcək. Yeniyetmələrin sağlam düşüncəli fərd olaraq yetişdirilməsində ilk növbədə valideynlərin üzərinə böyük məsuliyyət düşür. Onlar övladları ilə daha çox vaxt keçirməli, həmçinin asudə vaxtlarından səmərəli istifadə etmələri üçün şərait yaratmalıdırlar. Axı uşaqlar bizim gələcəyimizdir. Gəlin gələcəyimizi sağlam quraq.